Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Kürdistanda daha çox Avropa İttifaqı inkişafımız üçün güclü bir mesajdır. Bu barədə Salim Zurabişvili Avropa Şurasının prezidenti ilə üz-üzə görüşdə dedi. Charles Michel bugün Batumidə keçiriləcək beynəlxalq konfransa qatılacaq. Tədbir saat 3-də başlayır. Bundan əvvəl Avropa Şurası prezidenti iclaslar keçirəcək. Xatırlatmaq istərdik ki, konfransın mərkəzi mövzusu bu yaxınlarda assosiasiya üçlü formatını yaratmış Avropa Birliyinin 3 ortaq tərəfdaşı Kürdistan, Moldova və Ukrayna arasında genişləndirilmiş əməkdaşlıq olacaq. Müxalifət Avropa Şurasının prezidenti ilə müzakirə ediləcək əsas məsələnin 19 aprel razılaşması olacağını, müqavilənin səs çoxluğu ilə pozulduğunu söylədi. Ali Məhkəmə hakimlərinin təyin edilməsi məsələsi də həmçinin müzakirə olunacaq. Hökumət Gürcardusun sənədini müddəalara ciddi şəkildə əməl edən yeganə tərəf olduğuna inanır. Ölkədə söz və ifadə azadlığı qorunmalı və medianın məhdudiyyətsiz işləməsinə icazə verilməlidir. Prezident Zurabişvili Daxili İşlər Nazirinin dinləməsinə qanunverici orqanlardakı inkişaflara cavab verdi və insan hüquqları pozuntularının mövcud olduğunu həmçinin qeyd etdi. 5 iyul tarixində Tbilisi Pride-a qarşı keçirilən etiraz mitingində prokurorluğun peşə fəaliyyətinə qanunsuz maneə törətmək, təzyiq və zorakılıq təhdidinə görə başqa bir jurnalistə və dəstə zorakılığına görə həbs olunan başqa bir şəxsə qarşı ittiham sürməsi gözlənilir. Bu günə qədər davam edən istintaqda ümumilikdə 25 nəfər saxlanılıb. Bunlar arasında həbs qətimkan tədbiri seçilərək həbs olunan Gürcüstanın 1-ci kanalının operatoru İliya Tvaliyeşviliyə qarşı şəbəkə zorakılığında günahlandırılan Georgi Mağradze və Çotne Çixladze də var. Kürdistanda 848 yeni yoluxma halı qeyd alındı və 24 saat ərzində ölkədə 1231 nəfər sağaldı. Son bir gündə 15 pasiyent koronavirusdan həlak oldu. Virusun 4-cü dalğası başlayır Kürdistanda. Mütəxəssislər vətəndaşları daha diqqətli olmağa çağırırlar. Daha geniş yayılmış Delta ştamı təhlükəsi fonunda. Hindistan ştamı koronavirusun əvvəlki versiyalarından fərqli olaraq daha yoluxucudur və tez-tez agresiv bir cərəyanla xarakterizə olunur. Uşaqlar da daxil olmaqla. Epidemiologlara görə yeganə həll yolu immunizasiyadır. Bu siz 12.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 15.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.